X müdafiə naziri Səfər Əbiyev keçmiş müavini general-leytinant Çingiz Məmmədovun vəfatından kədərləndiyini ifadə edib. Sabiq nazir bunları deyib. Bugün acı bir xəbər məni çox üzdü, çox duyğulandım. Amma nə etməli ki, yaranan bir gün köçəcək. Uzun illər bir yerdə çalışdığım, peşəkar hərbçi, həyatını və ömrünü ordumuzun inkişafına həsr etmiş general-leytinant Çingiz Məmmədovun ölümünü olduqca ağır qarşıladım. O uzun sürən ağır xəstəlikdən sonra gözlərinə əbədi dünyaya yumdu və haqqın dərgahına qovuşdu. Xəbəri gecə eşitdim. Oğlu yazmışdı. Son dəfə onunla Qurban Bayramı günü danışdım. Bayramını təbrik etdim və artıq səs o səs deyildi. Əzizim Çingiz, Allahdan sənə böyük rəhmətlər diləyirəm. Yerin cənnət məkan olsun. Əlvida dostum, əlvida əskər yoldaşım.